Noyabrın 27-sində Bakıda Azərbaycan judosunun 50 əməkdar bədən tərbiyəsi və idman xadimi şöhrət ordenli Tərlan Əlheydar oğlu Həsənovun 80 illik yubileyi qeyd olundu. Tədbirdə dövlət orqanlarının, Milli Olimpiya Komitəsinin, Yaponiyanın Azərbaycandakı səfirliklərinin, Azərbaycan Judo Federasiyasının nümayəndələri, Olimpiya dünya Avropa çempionları, yubileyarın gətirmələri, tanınmış idmançılar iştirak ediblər. Atam Əlheydər Həsənzadə, anam Aqayev və Ruhsarə aməxtar aktyor oldular. Sonra həyat və fəaliyyəti Azərbaycan judosu ilə sıx bağlı olan Tərlan Həsanov haqqında qısa metrajlı film nümayiş etdirilib. Əməkdar məşinin yetirmələrindən olan Müdafiə sənayesi naziri, Azərbaycan və Sovet Federasiyasının prezidenti, Azərbaycanın milli qəhrəmanı Məddət Quliyev, Azərbaycan Respublikası Milli Mərcisinin sədri müavini, Azərbaycan Kickboxing Federasiyasının fəxri prezidenti Adil Əliyev və digər natiqlər yubilları təbrik edib və ona ən xoş arzularını çatdırıblar. Tərlan Həsənovun yetirmələrindən olan Azərbaycan Judo Federasiyasının icraiya komitəsinin üzvü, Azərbaycan Judo veteranları assosiasiyasının prezidenti, ustalar və veteranlar arasında dünya və Avropa çempionatlarının qalibi eləcə də tədbirin təşkilatçısı Azər Əskərov Tərlan Həsənova ən xoş arzularını çatdırmaqla bərabər müəllimi ilə bağlı ən xoş xatirələri bölüşüb Xatırladaq ki, Tərlan Həsənov 1942-ci il noyabrın 26-sında Qazax şəhərində anadan olub. Azərbaycanın ilk judo məşqçilərindən və hakimlərindən olan Tərlan Həsənov 1980-ci ildə ümumi ittifaq dərəcəli hakim, 1989-cu ildə isə əməkdar məşqçi adına layiq görülüb. 2019-cu ildə əməkdar bədən tərbiyəsi və idman xadimi fəxri adı 2021-ci ildə Yaponiyanın Gümüş Şivalı Gün doğar ordeni, 2022-ci il oktyobrunun 3-ündə isə Azərbaycan Respublikası prezidenti İlham Əliyevin sərəncamı ilə Şöhret ordeni ilə təltif edildi.